Ermənistanın tanınmış aktyoru Hovannes Azonyanın, Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın Facebook hesabına yazdığı şərh ölkəsində müzakirələrə səbəb olub. O, Prezident İlham Əliyevin Qarabağda lentə alınan görüntülərinə, ingilis dilində İlham Əliyevin simasında sülhü görürəm, dünyada sülh olsun, yenidən müharibə başlamasın deyərək yazıb. Kanal 13 Qafqaz Info istinadən xəbər verir ki, Ermənistanın baş naziri Nikol Paşinyanın tərəfdarı kimi bilinən Azonyanın bu addımından sonra ona qarşı linç kampaniyası başladılıb. Ölkənin ictimai simaları, humanitar və siyasi təşkilatlar onu satqınlıqda ittiham edib, sosial şəbəkə istifadəçiləri tərəfindən tənqid təhqirlərə məruz qalıb. Daha sonra aktyor yazdığı şərhi silmək məcburiyyətində qalıb. Məsələ erməni mediasında da geniş işıqlandırılıb və Hovannes əleyhinə məqalələr dərc edilib. Azonyan ona qarşı aparılan kampaniyaya son qoyulması barədə Facebookda post paylaşıb. Aktyor sülhün tərəfdarı olduğunu qeyd edib. Qoy mənə qarşı hər kəsin nifrəti, kin küdrəti bitsin. Ürəyimdə sülh hökm sürür. Onun sözü gedən postuna 2000-ə yaxın təhdid dolu şərhlər yazılıb.